Hörmətli tamaşaçılar, bildiyiniz kimi bu gün Mingəçevir şəhərində Ağdam şəhərinin sakini, əslən Papravənd kəndindən olan və ailəsi hal-hazırda Mingəçevir şəhərində yaşayan şəhid Elmin Əlizadənin bu gün dəfn mərasimi həyata keçirilir. Bildiyiniz kimi 16 noyabr axşamı dövlət sərhəddində Kəlbəcər-Laçın istiqamətində Ermənistan təxribatı nəticəsində döyüş əməliyyatları həyata keçirilmişdir və bildiyimiz kimi Müdafiə Nazirliyinin yaydığı məlumata əsasən 7 nəfər şəhid vermişik, 10 nəfər Azərbaycan ordusunun hərbi qulluqçusu yaralanmışdır. Şəhidlərdən biri də məhz Mingəçevir şəhərində yaşayan əslən Ağdam rayonundan olan Elmin Samiroğlu Əlizadədir. Bugün bütün Mingəçevir, bütün Ağdam əhli məhz onun dəfni üçün bu şəhərdə toplaşıbdır. Hər kəs şəhidimizi son mənzilə yola salmaq üçün Mingəçevir şəhərinə gəlmişdir və gördüyünüz kimi böyük bir izdihamla şəhidimiz yola salınır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ailəsinə səbir versin. Gördüyümüz kimi şəhid Elmin Əlizadənin atası zorla ayaqda durmağa çalışır. Bugün onun üçün həm qürur verici, həm də çox kədərli bir gündür. Qürur vericidir ona görə ki, onun oğlu məhz Azərbaycan torpaqlarının azadlığı uğrunda düşmən təxribatlarını qarşısına alarkən şəhidlik zirvəsinə ucalmışdır. Bu, uca bir zirvədir və onun atası şəhid oğlu ilə fəxr etməlidir. Çox təəssüf ki, Ermənistan təxribatları davam edir. 10 noyabr bəyanatından sonra ara sıra atəşkəs pozulur və bunun nəticəsində də bizim igid oğlanlarımız torpaqlarımızın azadlığı uğrunda
döyüşərək şəhidlik zirvəsini ucalırlar. Onların bir amalı var, vətəni qorumaq, vətəni hər şeydən uca tutmaq, vətənin bir qarış torpağını düşmənə verməmək və bu amal uğrunda şəhid olmaq. Elmin Əlizadə də 8 ayın əsgəri kimi, Azərbaycan hərbi qulluqçusu kimi vətənin keşiyində durmağa yollanmışdı. Azərbaycan torpaqlarının azadlığı uğrunda öz əsgərlik xidmətini həyata keçirirdi və çox təəssüflər olsun ki, 16 noyabrda erməni təxribatı nəticəsində o da digər bizim Qarabağ uğrunda şəhid olanlar kimi uca zirvəyə yüksəldi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İndi hal-hazırda Mingəçevir şəhərindən canlı yayımızı həyata keçiririk, hörmətli tamaşaçılar. Bəli, gördüyünüz kimi Mingəçevirlilər şəhidini böyük izdihamla yola salır. Çox böyük bir izdiham var. Mingəçevir şəhərində misli görülməmiş bir izdiham yaşanır hal-hazırda. Bütün şəhər küçələrə axışıb, əziz tamaşaçılar. Bütün şəhər küçələrə axışıb, öz şəhidini yola salır. Bugün məhz o Mingəçevir şəhərindən yola salınır. Demək olar ki, Mingəçevirin bütün sakinləri küçələrə toplaşıb, hörmətli tamaşaçılar. Bəli, indi biz şəhidin dəfn olunacağı Şəhidlər Xiyabanına yaxınlaşırıq. Mingəçevir şəhər Şəhidlər Xiyabanına. Bəli, Şəhidlər Xiyabanına yaxınlaşırıq. Şəhidimizin nəşi məhz Şəhidlər Xiyabanına dəfn olacağı yerə doğru gətirilir. Böyük bir izdiham müşahidə olunur hal-hazırda Mingəçevir Şəhidlər Xiyabanında. Atasının çox çətin anlarını izləyirsiniz hal-hazırda. Samir bəy, Allah onun oğluna rəhmət eləsin. Şəhidimiz Şəhidlər Xiyabanına gətirilir, hörmətli tamaşaçılar. Öz uyuduğu məzarlığa gətirilərək burada dəfn olunacaq Mingəçevir Şəhidlər Xiyabanında. Bildiyiniz kimi bir daha xatırladıram ki, Mingəçevir şəhərində məskunlaşıb Şəhid Elmin Əlizadənin ailəsi əslən Ağdam rayonu Paprəbənd kəndindəndirlər. Atasının... Qardaşlar, Amin. Allahumma ağfir lil müminin vel müminat vel müslimin vel müslimat. Bayrağı çıxardım. Bayrağı çıxardım.
Koy bu kuleti, iki kuleti olmaz. Kaldır, kaldır kafanı. Götür kurula beni çölde. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ياسين والقرآن الحكيم والحجاج
مزارعنا حول السلوات العين Tamam.
Buyurun hamarı yala. O taraf biraz daha yengo tarafa. O taraf daha yengo tarafa. Ben la fotoğrafını biraz çevirim. Ben onu ben bana. O da bakalım. Oradan diyorum oraya arkasına. Güzel bir arkasına. Çekil anne. Çekil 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 getir bırak. Çekil çekil akıllar gelsin. Akıllar gelsin. Buradan yol boşaldı bu akıllar gelsin. Hiç kalmadı. Gel. Allah bunu verir sen efendim. Şuraya başlayın. Şuraya başlayın. Oğlum şurada gel. Kırak kırak. Vay vay vay. Ne yapıyorsun? Ampul. Ampul. Ne oluyor? Şuraya bak. Ağdam senin. Ağdam bir yerde. Ağdam. Ağdam orada. Sağız məlum nasıl? Arkadan, arkadan gelecek. Gelecek, gelecek. Arkadaşlar onu dinle çıksın. Onlar kanatlarının tatlı olan da sıra lazım. Gel bir de Tembla, tembla, you can go from my Kaba
Bax, özün yer tapdın, nə görə? Deməli bir maşın. Bax, sizin qoyunu bax, ayaq qoydum səhmət. Bax, şeyləm qulaq. Torpaqlarımızın müdafiəsi uğrunda, ərazi bütövlüyümüz uğrunda, torpaqlarımızın işğaldan azad olunması uğrunda, döyüşlərdə şəhid olmuş bütün balalarımızın əziz xatirəsini bir dəqiqəli sükut edir. Xahiş edirəm, rəayət edin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bilirsiniz ki, məkirli, satqın, xain ermənilər daim Azərbaycana qarşı belə təxribatlar həyata keçirməyə cəhd edirlər. Bu təxribatları biz zaman-zaman görmüşük. Ötən ilin bu günlərində 44 günlük zəfər müharibəsində işğalda olan, 30 ilə yaxın işğalda olan torpaqlarımızın işğaldan azad oldu. Və ermənilər kapitulyasiya aktına qol çəkdilər. Bilirsiniz ki, bununla da sakitçilik, əminəmanlıq yaranmışdır və əlbəttə ki, Azərbaycan hakimiyyəti, Ali Baş Komandan Cənab Prezident sakitçiliyin, əminəmanlığının bərpası, yaranması, qorunması üçün bütün vasitələrdən istifadə edir. Və eyni zamanda müzəffər ordumuz Ali Baş Komandanın rəhbərliyi ilə daha da güclənir, daha da qüdrətlənir və hər an hər bir təxribatın qarşısını almağa hazır vəziyyətdədir. Biz bunu hər bir Azərbaycan xalqı bilirdi. Və belə təxribatların biri də bilirsiniz ki, 2 gün bundan əvvəl 16-sında ermənilər törətməyə cəhd etdilər. Və hamımız bilirik ki, müzəffər Azərbaycan ordusu, milli ordusu bu təxribatın qarşısını da cəsarətlə aldı. Və əlbəttə ki, təxribatın qarşısını alanda itkilərə də yol verdik. Belə balalarımızdan birini bugün burada torpağa, müqəddəs torpağa taşıyırdı, şəhidlər xiyabanımızda. Allah ona gəni-gəni rəhmət eləsin. Amin. Onun valideynlərinə, yaxınlarına, bütün Azərbaycan xalqına, hamımızın adından başsağlığı verir. Çünki şəhid xalqımızın övladıdır. Şəhid bir ailənin övladı deyil. Şəhid xalqın övladıdır. Və şəhidlərin xatirəsi həmişə hər birimizin əbədi olaraq xatirələrində yaşayacaq. Çünki bu balalar, dediyimiz kimi, müqəddəs vəzifənin icrası zamanı şəhid olublar. Bu balalarımız torpaqlarımızın müdafiə edərkən, erməni fitnəkarlığının, erməni təxribatının qarşısını alarkən qəhrəmancasına döyüşərək şəhid olublar. Və ermənilər bir daha əmin oldular ki, o dəmir yumruq, Ali Baş Komandanımız dediyi kimi, dəmir yumruq öz yerindədir. İstənilən vaxt onlar cəhd eləsələr, o dəmir yumruq onların başını yenə əzəcək. Və Azərbaycan ordusu bunu bir daha göstərdi və gördünüz ki, erməni təxribatının qarşısı cəsarətlə alındı və təbii ki, döyüşlər müharibə itkisiz olunur və dediyimiz kimi, Azərbaycan ordusu da müəyyən itkilər verdi və hər bir şəhidimizə Allahdan gəni-gəni rəhmət diliyirik və hamımız əminik ki, hamımız bilirik ki, güclü Azərbaycan ordusu Ali Baş Komandanın rəhbərliyi ilə torpaqlarımızı bütünlüklə qorumağa, bütünlüklə hər an hər bir təxribatdan qorumağa qadirdir. Buna bir daha biz əmin olduq. Odur ki, deyirik, Allah bütün şəhidlərimizə gəni-gəni rəhmət eləsin. Amin. Şəhidlərimizə tezliklə sağalmağı arzulayırıq. Şəhidlər ölməz, qaçaqlar ölməz. Var olsun Azərbaycan xalqı. Var olsun Azərbaycan milli ordusu. Şəhidlər ölməz, qaçaqlar ölməz. Allah gəni-gəni rəhmət eləsin. Bugün bu mərasimdə Ağdam rayon icra hökumətinin başçısı hörmətli Vaqif bəy də iştirak edir. İcazənizlə o da sözünü deyəcək. Hörmətli xalqımız, bugünkü gündə bizim üçün çox kədərli bir gündür. Hər günümüzü bildiyimiz kimi, elmin balamız bugünkü gündə qəhrəmanlıqla şəhid olur. Allah bütün şəhidlərdən rəhmət edir. Allah Taala Hamı müəllim qeyd etdiyi kimi, bütün xalqımıza başsağlığı. Bugün
da şəhid balamız şəhid olmamışdan qabaq əgər təkcə bir ailənin övladı idisə, bugünkü gündə bütün Azərbaycan xalqı. Mənə mikrofon tapa bilmədik. Şəhidlərimiz üçün. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Şəhidlərimizin üzərində gələn Azərbaycan bayrağı xatirə üçün onun ailəsinə təqdim olunmaq. İcazəniz vərdir, bu bayrağı biz şəhidimizin atasına təqdim edəcəyik. Börsə yox, börsə, börsə. Azərbaycan, Azərbaycan. Niyə edəcək? Bu şəhidimizin atasının dediyi söz. Tək vətən sağ olsun. Allah belə atalara, belə valideynlərə də, bütün Azərbaycan xalqına da, bax belə dözümlülük, təmkinlilik, əlbəttə ki, vüqarlılıq arzulayır. Allah bir şəhidlərimizə rəhmət edir. Amin. Xəbərdarlıq eləyir sonra. Qadınlar, xəbərdarlıq. Oldu. Ateş. Oldu. Ateş. Oldu. Ateş. Ayağa bak. Oldu. Azərbaycan dövlətinə, Azərbaycan himninə Thank you.
Bir daha Allah'tan rəhmət diləyirik. Şəhidlər ölməz! Xahiş edirəm hamıdan. Şəhidlər ölməz! Vətən ölməz! Heç vaxt ölmür. Şəhidlər daim. Azərbaycan bir olsun! Azərbaycan bir olsun! İstəməyən kör olsun! İstəməyən kör olsun! Milletimiz bir olsun! Milletimiz bir olsun! İstəməyən kör olsun! İstəməyən kör olsun! Amin. Allahümmə ağfir lilmümünə vəlmüminat vəlmüslimine vəlmüslimat əl-əhyə əl-hazinə vəl-qarnə cəhbinə rəhmət edin. Hürməli Seyyidin sürətində sağdır. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Başta Ali Musa'yla Yol verin oradan gelsinler, yol verin. Gözde. Bir tane yol açın oradan. Evin başında Ay elini, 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 ay
Telefonlar bağlamayı yetiştirmiyor. Ev yersinden lazım olan. Telefondan çekmiyor. Bağlamayı yetiştirmiyor. Yine teşekkür